Ark.net saytının verdiyi məlumata əsasən dünyanın nüfuzlu ali təhsil ocaqlarında, elmi mərkəzlərində çalışan yüzlərlə Azərbaycanlı ziyalı uzun illərdir yorulmadan Azərbaycan həqiqətlərini, ölkəmizin haqlı mövqeyini təbliğ edir, yerli ictimaiyyətin diqqətini Ermənistanın işğalçı siyasətinə yönəltməyə çalışır. Azərbaycan Tovuz rayonunda Ermənistanın hücumu, hərbi və mülki insanların ölümü eləcə də müxtəlif ölkələrdə radikal erməni terrorçu qruplarının soydaşlarımıza qarşı təxribatına biganə qalmayan zialılarımız Azərbaycanın haqlı tərəf kimi qalib gələcəyinə inanır, ölkənin sərhədlərini qorumaqla yanaşı informasiya müharibəsində səylərini daha da artırmağa tövsiyə edirlər. Vosanqa və Brüssel hadisələri ermənlərin iç üzünü dünyaya tanıtdı. Estoniya Azərbaycan cəmiyyətinin sədri Tartu universitetində Türk bölməsinin rəhbəri Xəqani Qayiblı Ermənistan-Azərbaycan münaqişəsinin həlli ilə bağlı araşdırmada başda Ermənistan və onun arxasında duran havadadarlar olmaqla dünya dövlətlərinin hesablaşmağa məcbur olduqları bir gerçəklik də var. Ən müasir silah-sursat texnikə və avadanlığa malik olan, maddi-texniki təchizat və döyüş qabiliyyəti baxımından dünya miqyasında güclü ordular sırasında dayanan nizami orduya sahib Azərbaycan gerçəkliyi. Bundan əlavə hər an ali baş komandanın əmrini gözləyən, dövlətinə, bayrağına, torpağına sahib çıxan Azərbaycan ərazi bütövlüyünün bərpasında son damla qanına qədər döyüşməyə hazır olan milyonlarla azərbaycanlı ordusunun varlığı bu gerçəkliyin miqyasını gözlər önünə sərməkdədir. Son günlərdə Tovuz istiqamətində gedən döyüşlər zamanı bir gecədə minlərlə soydaşlarımızın ordumuza dəstək mitinqinə qoşulmasından və bir neçə gün ərzində 50 minindən çox gəncin səfərbərliyə üz tutaraq qeydiyyatdan keçməsindən təşişə düşüb, ənilşələndən aqressiv və terrora meylli təcavüzkər ermənlilərin öz xislətlərini qəss olaraq dünyanın müxtəlif şəhərlərində ixtişaşlar törədərək, əsas hədəfi dünya ictimaiyyətinin diqqətindən yayındırmağa çalışsalar da, onların məklə siyasetinə uymayıb, əzmkarlıq özümlülük nümayiş etdirərək dinc aksiyalar keçirən vətənpərvər soydaşlarımız sayəsində niyyətlərinə nail ola bilmədilər. Əslində Losanxes və Brüssel kimi şəhərlərdə soydaşlarımıza qarşı hücum edən radikal erməni qrupları bütün dünyada terror qrupu kimi tanınan Asalla erməni terror təşkilatının simvolu həkk olunmuş köynək geyinməklə içizlərini bir daha dünyaya açıb göstərdilər. İnanıram ki Ta çox sülh mərkəzi anlayışla hərəkət edən cəmiyyətlərlə rəqabət bəsləyən müasir dünya iqtis마iyyəti Ermənliləri qədərincə tanıya bildi. Böyük dövlətlərdən fərqli olaraq, Sony kimi 1.5 milyon əhalisinin olan kiçik cəmiyyətlər də terror elementlərini özündə etibar edən hərəkət və ixtişaşların qarşısını bir mənalı olaraq vaxtında dərhal alınır. Bunun müqabilində auditoriya mərkəzli diskussiyalara yer verilir. Uzun illərdir yaşadağımız ölkələrdə dövlətimizin haqlı mövqeyini, millətimizin üzləşdiyi haqsızlıqları ümumiyyətlə Dağlıq Qarabağ həqiqətlərini istər universitet və bənzər elmocaqlarında, istərsə də başqa uyğun auditoriyalarda, həmçinin müxtəlif media orqanlarında mümkün qədər ictimaiyyətə çatdırmağa çalışırıq.